Sənə elə bir qiymətə Sibrizdə ev təklif edirəm ki, bu qiymət yalnız 2 həftə mümkündür. 195 min dollar. Bəli, gəl bura 6 sotda 280 kvadrat daş gördüyün bu yuxarında mansard kimi artırıb bağlasan, o da kvadrata əlavə olunacaq. Kupçalıdır. Görüntü və müsbət tərəfləri. Birbaşa kazino görüntüsü. Мы на стройке. Первое казино в Азербайджане, в Сибризе. Kazinonun yanında Aypara tikilir hal-hazırda. Jara festivalları üçün nəzərdə tutulan konsertli ploşad bura olacaq. Gördüyün bu hissə ki var, torpaq olan hissə, necə toranı çək, beş daş tikilən. Və ora Arabian Village olacaq, rezidans, yəni Arabian yüksək Ranch. apartman olmayacaq, villalar olacaq. Qardaş, bugünkü gün bu hissələr ki var, bax bu hissələr ki var, gördüyün bura, bu evlər 550 min, 450 min satılıb, hal-hazırda da tikilir və ən azı 450-dən yuxarı olacaq. Mən bugünkü gün sənə burada elə bir qiymətə bu evi deyirəm ki, bəli, bu qiymət yalnız 2 həftə 195 min dollar 6 sot 280 kvadrat paket kupçalı və müsbət tərəflərindən biri görüntü bağlanmır. Gördüyün kruqavoy bu hissədə bilirsən də formula. Gəl buranı da çək. Formula bax orada olacaq. Bax düz formula orada olacaq. Bəli qardaşım, burada bu qiymətə ikinci bir şəxsi ev yoxdur. Bu da yenə də deyirəm, yalnız 2 həftə 195 min dollar real şəxslər bu nömrə ilə əlaqə saxlayın və gördüyünüz bu görüntü ki var qarşısı alınmayan panoraması bir detal deyil də müsbət tərəfləri çoxdur. Bunu əldə eləməyə çalışın. Çünki 2-3 həftədən sonra bu qiymət burada mümkün olmayacaq.